Sabah Bakıda Beynəlxalq Arıçılıq Konfransı keçiriləcək. Bu il 5-ci dəfə təşkil olunan tədbirdə dünyanın müxtəlif ölkələrindən arıçılar və bu sahədə fəaliyyət göstərən şirkətlərin nümayəndələri, mütəxəssislər iştirak edəcək. Arıçılıq sahəsinin ən mühüm problemlərinin müzakirə olunacağı tədbirə Azərbaycandan da çox sayda arıçı qatılacaq. Mütəxəssislər bildirir ki, əsas mövzulardan biri bal istehsalının artırılması, yerli və xarici bazarlara məhsul tədarükü, eləcə də arı xəstəlikləri ilə mübariz olacaq. Bura müxtəlif ölkələrdən yaxşı mütəxəssislər dəvət olunur. Bu mütəxəssislər rayonlarda master klaslar verirlər və eyni zamanda 2 gün konferans müddətində dünyada olan bütün yenilikləri arıçılara danışırlar hər öz sahəsində. Yəni, belə tədbirlər ölkədə arıçılığın inkişafına böyük təkan verir. Arıçıların bilik bacarıqları artır, yəni hər aləsindən alınan məhsullarlıq daha yuxarı səviyyədə olur. Azərbaycanda son illər arıçılıq sahəsinə maraq artıb. Bunda arıçılığın stimullaşdırılması üçün subsidiyaların verilməsi də böyük rol oynayıb. Arıçılar bildirir ki, dəstək tədbirləri onları bu sahədə fəaliyyətlərini daha da genişləndirməyə həvəsləndirir. Mən bu işə cəmi 4 arı yeşiyi ilə başlamışdım. İndi isə məndə 130 arı ailəsi var. Hər arı ailəsindən məhsuldarlıq indi 49 kiloqramdır. Paralel olaraq biz çiçək tozu, arı südü və müəyyən həcmlərdə propolis istehsal edirik. Qeyd edək ki, 5-ci Beynəlxalq Arıçılıq Konfransı yanvarın 27-sinə qədər davam edəcək. Tədbirdə Almanya, Türkiyə, Rusiya, Ukrayna və Gürcüstandan olan arıçılar, ekspertlər iştirak edəcək. Fuad Bayramov, Günlar Əzizova, Rəşad Ağamalıyev, CBC.